Ağıllı kənd layihəsi üçün əkin planı hazırlanıb. Planda nəzərdə tutulmuş torpaq sahələrinin əkinə yararlılığı qiymətləndirilib və əkin üçün hazırlığı başlanılıb. Kənd Təsərrüfatı Nazirliyinin yaydığı məlumata görə, əkin planına əsasən müəyyənləşdirilən 600 hektar ərazidən 412 hektarının minalardan təmizlənməsi üçün müvafiq işlər aparılıb. Bununla yanaşı, Ağıllı kənddə kənd təsərrüfatı fəaliyyətinin bərpası və inkişafı üçün müvafiq şəraitin yaradılması məqsədilə icra edilən layihə çərçivəsində ictimai fermanın qurulması da nəzərdə tutulur. Fermada 250 baş iri buynuzlu və 600 baş xırda buynuzlu mal qaranın saxlanması mümkün olacaq. Burada ağıllı idarə etmə sistemi, data və təhlil mərkəzindən həyata keçiriləcək.